Yeni bir Minecraft bölümüne hoş geldiniz. Bugün Qatıq Sakinleri bölüm 2 oynuyoruz. Bilirsiniz, paklava dünyası yaratmıştık. Bundan qabaqçı videoda. O videoya qəşəng dəstək geldi. 39 like. Əla. Eğer böyle devam eləsə bundan sonra Minecraft videoları çəkəcəm. Brawl Stars'ı bırakacağım. Brawl Stars'a artık like gəlmir. Elimizde bundan qabaq nə qalmışdı? Eğer zarafı da deyəcəydim, alınmadı. İndi bunu taqa biləcəyim bir heyvan aktarıram. Sağ olar. Aha. Heç. Ne qışın gözlerim var ha? Bir de ki yorumlarda deyib siz nə baxsın ola. Ha, sunucu. Sunucu deyirdiler. İnşallah düz olar. Rahman bir dənə sunucu yarat deyiblər. O sunucuyu hələ ki yaratmayacağım. Çünki böyük bir mənası var. Elə böyük bir mənası var ki, yarada bilməməmin elə böyük bir səbəbi var ki, eşitsəniz hayda, doğrudan deyəcəksiniz. Üşəndim. Necə yaradılacağını mən də bilmirəm. Bura niyə baxıram? Mən niyə bu nöqtəyə baxıram? Çünki bu nədir? Bunu niyə belə bir memar var? Bunu bura kim tikib? Tikib yox. Bunu buraya kim əkib? Baxın. Qaqam, niyə evin qırağlarına sən belə şeylər əkibsən? Qatıqsan, nəsən? Kim əkibə bunu? Çıx sonra. Çıx sonra. Ne baksana. Qaqa, onu mən götürəcəm. Qaqa, mən bilmirəm. Tez doğ onu. Tez çıxar onu. Doğ. Bırak yumurta onu. O şunu şürüşürsün. O şunu yorum. Böyle kucağım olur mu şunu böyle? Bak. Mənə qulaq as. Bak, bu adamı görsün. Xiyarı görsün yeriyir. Bak, onun kimi olma. Okey. Ha, direktor. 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 Direktorum necəsən? Direktorum. Artık. Artık cazma vaxtımız geldi. Bundan sonra buranın direktoru mənəm. Sən sadəcə, sən nəsən? Sən bundan sonra arvatsın. Oy, atasının oğlu qapıya baxır, indi bura gəlir. O 200 dən gəlir özü. Oyunun ən şərro xarakterlərindən biri uşaq zombi, bəbək zombi. Onlar bir adam nə edir? Gir bura, gir. Gir. Gel, koy tepiyo üstüne. Ne var ha? Ne var ha? Ne var ha? Ana. Ana. Aa, direktör öldü. Direktör. Direktör bunun olmasını istemezdim. Kaçım sağ ol. Direktör bunun olmasını istemezdim. İnşallah direktörümüz öldü. Çölüyü uyandır. Dur. Ha, sen içine su dökürmüşsün kaka. Ben, bakın. Belə baxanda çox pis başa düşdüm. Direktor mənim aradan çıxmam üçün mənə kömək olmuşdu axırıncı dəfə. Onun üçün son bir dəfə bir şey etmək istəyirəm. Həyatımda ilk dəfə bu adamı kitab oxuyanda görürəm deyəcəydim mənə görən kimi. Ayakkabımız odun qırmırmış, bunu örgəndik. Aman, bura məzar düzəltdim, bunların elə... Qaqa, siz nə asosiyyətik uşağı adamsız ala? 5 saniyədə necə bunu doğduz? Yazıq gör, harada doğuldu ya. Bunlardan çıx. Çıx oradan, həyatı yaşa. Qaç, qırıl. Bilirsiniz, direktorumuz artıq öldü. Bugün hamımız bura yığışmışıq ki direktorumuzu yola verək. Sən ne olar, sən necə uçursan ala. Baxın, buradan içəri girirəm və nə görürsünüz? Direktorumuz ölüb. Bugün direktorumuz üçün hamınız mənə eşidin. Direktorumuz çox yaxşı oğlan idi. Yəni, yaxşı olduğunu biləm, oğlan olduğuna biraz şübhəli. Mən... Hı-hı, məncə də. O çox yaxşı insan idi. Eşşək idi, bilirəm, normalde insan deyil.
Məni həmişə belində gəzdirirdi belə. Məni mən də burayı tanıdırdı. Arada sırada sizə oğurluq eləyib prosesə palat eləmiş. Yenə də deyirəm. Haq qızı buna halal eləyirsiniz. Sən eləyən oxşamırsan. Sən eləyirsən qədər. Yo, bu eləmiş. Qatıqdır. Sən də eləyirsən. Mən bunu halal eləyən oxşatdım. Baxın. Mən də sizin qabağınızda. Mən bu gəlinciyi niyə gəncliyi oxuyaraq oxudum, hə? Sizin qabağınızda bu soncunu da əkirəm. Əkirəm, yox, qoyuram. Huzur içində yat. Direktor altdan xət 32. Bu belə olmayacaq. Mən bunun qisasını alacağım. Çünki bu eşşək dediyimiz varlıq hamınızdan daha ağıllı idi. Desem mən döyərsiniz böyük ehtimal. Bu qədər bəsdir. Çəkdim qılıcımı. Gedirəm mağaraya. Əgər geri qayıtmasam, siz öldünüz. Bəli, sizi qoran olmayacaq. Siz öldünüz. Kartonları aparıb yiyəcəm. Bəli, pişməmiş yiyəcəm. Çünki mən bir manyaqam. Ya gedən mənəm. Siz niyə gəlib götürürsünüz mənim yeriyə bəhdəli? Bir sökülün görüb. İki dənə köylüyü, baxın, bəxki köylüyü baş-başa qoydum. Düz bir dəqiqə söhbət eləsinlər deyə. Baxın, bu 60 saniyə içində nüfusumuz çoxaldı. O qədər xiyar qala-qala gedib bunun qısasını mən alıram. Çünki o da yaxşı bilir ki, sizə güvən olmaz. Bırına bax, mən belə güvənmərəm. Vəsya. Özünüzə yaxşı baxın. Oh no. Direktorun arvadı ilə uşağı var imiş. Direktorun arvadı ilə uşağı var imiş. İndi mən bunlara necə izah edəcəm? Narahat olmayın. Sizi mən qoruyacam. Direktorun eləyənmədiyini mən eləyəcəm. Bu ailəyə mən olduğum halda heç kim cuma bilməz. İskilidorda. Aha, indi qorxunc bir seçim eləməliyəm. Ya qisasımı alacam, ya da bunları qoruyacam. Mən atanız yaşayır, sadəcə yolculuğa çıxdı. Biraz uzun yolculuq, bir neçə il çəkə bilər. Yəni, siz ölən gün gələcək, narahat olmayın. İnad elədim, o öləcək. İnad elədim, o öləcək. Əgər səndə varsa, mənimdir. Öl də. Aha. Nə demək kaskı da özündən bir yer tapardın. Qardaşım, qucaqlayaq. Gəl, qaç. Ox. Oh no, balacay olmaz. Balacay olmaz. Balacay olmaz o balacay. O balacayı mən qoruyuram. Böyükləri istədiyin qədər yatıra bilərsən. Aha, onu da. Ölə bildim, zombidir ya. Bu golem niyə belədir? Bu gördüyünüz fəlakət əmi bizim direktorun qisasını aldı. Baxın, onu da alacaq. Baxın, baxın, baxın. Qaqam, sən kişimi vursan. Gəl bura. Nə var ələ? Bundan sonra artıq direktorumuz huzur içində yata bilər. Bugünkü videomuz buraya qədər idi. Bilirəm, çox qısa bir video oldu, lakin əlimdən bu qədər gəldi. Direktorun ölməsinə mən də belə kədərləndim, belə yaxşı insan idi, belə bir video boyu mənimlə oldu, zəd elədi. Mənə baxmayın, çox danışa bilmərəm. Məndə sosial fobiya var. Bugünkü videomuz buraya qədər idi, ümid edirəm bəyənərsiniz. Bəyəndiyisəniz altdan kanala abunə olub video like atmağı yaddan çıxarmayın və əgər dostlarınız varsa bunu dostlarınızla da paylaşmanızı nə edirəm, fikirləşim, istəyirəm, xahiş edirəm, başqa nə var, bəli, çox sevinərəm və məni Instagram hesabımdan takib eləməyi də yaddan çıxarmayın. Oldu, sizləri sevirəm, çox uzat və oldu uşaqlar, sizləri sevirəm və çox uzatmayacağım. Bir sonraki videoda görüşmək üzrə.